Bugünkü rubrikamız xalq rəssamı Mikail Abdullayeva həsr olunur. Azərbaycan rəngkarlığının görkəmli nümayəndələrindən biri, dövlət mükafatı laureatı Mikail Hüseynoğlu Abdullayev 19 dekabr 1921-ci ildə Bakı şəhərində dünyaya gəlib. 1939-cu ildə Əzim Əzimzadə adına rəssamlıq məktəbini bitirən Mikail, 1949-cu ildə Vasili Surikov adına Moskva Dövlət Rəssamlıq İnstitutunda təhsilini davam etdirib. Məhsuldar yaradıcılığını Mikail Abdullayev doğma yurdunun təbiətinin, qəhrəman və görkəmli şəxsiyyətlərinin obrazlarının, tarixi səhifələrinin təsvirinə həsr edib. Onun 1944-cü ildə yaratdığı Axşam və Mingəçevir işıqları tabloları milli sənət tariximizin incilərindən sayılır. Bu əsərlərdən sonra Mikail Abdullayev Mingəçevirə həsr olunan bir sıra silsilə əsərlər yaradıb. Bura daxil olan Beşilliyin yolları ilə Kürün sahillərində, Saadət Quranlar, Rəfiqələr və s. əsərlər rəng həli, koloriti və obrazının məna ifadəliyi ilə seçilir. Mikail Abdullayevin Çəltik Becərənlər diptiki kənd mövzusunun romantikasının, mərd Azərbaycan qadının əməksevərliyinin inandırıcı tərzdə ifadəsinin bədii təcəssümüdür. Məhz bu xüsusiyyətlərə görə Çəltik Becərənlər əsəri 1974-cü ildə Azərbaycan SSR dövlət mükafatına layiq görülüb. Mikail Abdullayev yaradıcılığı mövzu seçimi baxımından olduqca zəngindir. Tematik tabloların müəllifi kimi tanınan rəssam portretlər qalereyası yaradıb. Canlılığı və obrazlığı ilə diqqəti cəlb edən bu əsərlərdən İmaməddin Nəsimi, Molla Pənah Vaqif, Aşıq Ələsgər, şair Rəsul Rza, Əbu Əli İbn Sina və digər portretləri misal gətirmək olar. Bu tablolarda təsvir olunan obrazların psixologiyası və xarakteristikası dəqiqlik və ustalıqla tamaşaçıya çatdırılıb. Mikail Abdullayevin kitab qrafikasında Azərbaycan ədəbiyyatı nümunələri böyük yer tutur. Rəssamın şifahi xalq ədəbiyyatından Kitab-ı Dədə Qorqud, yazılı ədəbiyyatdan Leyli və Məcnun, Poçt Qutusu, Şəb-i Hicran əsərlərinə çəkdiyi illüstrasiyalar Azərbaycan kitab qrafikası sənətinin bitkin nümunələrindəndir. Dahi rəssamın Paris, London, Berlin, Praga, Varşava, Qahirə, Brüssel və digər şəhərlərdə nümayiş etdirilən əsərləri böyük tamaşaçı kütləsi tərəfindən rəğbətlə qarşılanıb. Xalq rəssamı Mikail Abdullayevin romantizmə xas olan Körpəsinin ardınca, Manga başçısı Rəxşəndə və Sevinç tabloları milli incəsənət tariximizin qızıl fonduna daxil olub. Müasir Azərbaycan təsviri sənətinin görkəmli nümayəndəsi, Beynəlxalq Nehru mükafatı laureatı Profesor Mikail Abdullayev 21 avqust 2002-ci ildə 81 yaşında vəfat edib.